Azərbaycanın xalq artisti Emin Ağlarov Heydər Əliyev Fondunun vitse prezidenti Leyla Əliyevanın ad günü ilə bağlı paylaşım edib. Sferas xəbər verir ki, o özünün sosial şəbəkə hesabında Leyla Əliyeva, əkizləri Əli və Mikail, qızı Əminənin olduğu şəkli paylaşaraq qeyd edib. Leyla, ad günün mübarək, verdiyin istiliyə, hər gün etdiyin yaxşılıqlara və möhtəşəm övrlarımıza görə çox sağ ol, xoşbəxt ol. Qeyd edək ki, Leyla Əliyeva və Emin Ağlarovun bircə nicahından əkiz oğulları var.